əqli mülkiyyət münasibətləri əsas üç subyekt arasındadır: dövlət, cəmiyyət və yaradıcı şəxs. Belə ki, dövlət həmin yaradıcı şəxsə müstəsna hüquqlar verməklə, onun üçün daha yaxşı şərait, daha yaxşı mühit yaratmaqla onu yaradıcılığa sövq edir. Bu yaradıcılığın nəticəsində ki, əlbəttə ki, cəmiyyət fayda götürür. Bu gün görün həyatımızı asanlaşdıran nə qədər ixtiralar var, həyatımızı daha keyfiyyətli edən nə qədər əqli mülkiyyətin obyekti olan nəsnələr var və bu əqli mülkiyyətin inkişafı əslində cəmiyyətin və dövlətin inkişafıdır. Əqli mülkiyyət hər yerdədir. Telefonlarımızdan tutmuş, dinlədiyimiz mahnılara, oxuduğumuz kitablara, hətta bəzən yediyimiz yeməklərə qədər. Nümunələrdən də göründüyü kimi əqli mülkiyyət müxtəlif formalarda mövcud ola bilər və bu formalara əsasən onun növləri var: müəlliflik hüququ, əmtəə nişanı və coğrafi göstəricilər, patent hüququ və s. Əslində əqli mülkiyyətə anlayış verməli olsaq, mən deyərdim ki, əqli mülkiyyət bizim əqli fəaliyyətimizin müəyyən şərtlərə cavab verən nəticələrinə verilən hüquqlardır. Burada müəyyən şərtlərə cavab verməyin üstündə durmağımın əsas səbəbi odur ki, nümunələrdən də göründüyü kimi əqli fəaliyyət müəyyən zaman, müəyyən effort sərf edən bir fəaliyyətdir və adətən insanlar praktikada bununla tez-tez rastlaşırıq ki, müəyyən bir effort sərf edir, müəyyən zaman sərf edir və düşünür ki, artıq onun yaratdığı, ortaya gətirdiyi obyekt məsəl üçün əsər hesab edilə bilər və yaxud da ki, ixtira hesab edilə bilər və s. Amma qanunvericilikdə bunun müəyyən şərtləri var. Məsələn, əgər siz əsər yaratdığınızı düşünürsünüzsə, yaratdığınız əsər ilk növbədə müəlliflik və əlaqəli hüquqlar haqqında qanunun 6-cı maddəsində qeyd edilən nümunələrə, yəni obyektlərə aid edilə bilməli. İkinci növbədə orijinal olmalı, üçüncü növbədə isə ifadə formasında olmalıdır. Yəni ideyalar mühafizə olunmur. Əgər ağlınıza bir ideya gəldisə, onu ifadə etməli, təcəssüm elətdirməlisiniz. Eləcə də patent hüququnda ixtiraya, faydalı modelə, sənaye nümunəsinə müəyyənləşdirilmiş şərtlər vardır ki, sizin ərsəyə gətirdiyiniz obyektlər həmin şərtlərə cavab verməlidir. Müəlliflik hüququndan danışsaqsa, daha çox doğru bilinən yanlışlardan biri də ondan ibarətdir ki, müəlliflik hüquqlarının yaranması üçün qeydiyyat tələbi olmalıdır. Əslində bu mifin yaranmasına səbəb ondan ibarətdir ki, adətən bizdə hüquqların yaranması hansısa bir qeydiyyata, reyestrə tabe tutulduğu üçün insanlar məhz müəlliflik hüquqları haqqında da bunu fikirləşirlər. Amma yenə qanuna əsasən müəlliflik hüquqlarının yaranması və həyata keçirilməsi üçün hər hansı bir rəsmiləşdirmə tələbi yoxdur. Yəni siz bayaq qeyd etdiyim şərtləri ödəyən bir əsər yaratmısınızsa, artıq siz müəllif hesab oluna bilərsiniz. Bunun da əsas səbəbi odur ki, yaradıcı insanlar arasında formal tələbin ortadan qaldırılması, onların fəaliyyətinin daha da dəstəklənməsidir. Müəlliflik hüququnda qeydiyyat tələbi olmasa da siz arzu etdiyiniz halda əsərinizi qeydiyyatdan keçirə bilərsiniz. Bunun üçün isə Əqli Mülkiyyət Agentliyinə müraciət edirsiniz və agentlik sizə şəhadətnamə təqdim edəcəkdir ki, bu şəhadətnamə sizi müəllif kimi tanıyır. Bunun üstün cəhətlərindən biri odur ki, sabah siz hər hansı bir mübahisə ilə qarşılaşdıqda bu şəhadətnamə məhkəmə tərəfindən heç bir sübut olmadığı halda müəlliflik prezumpsiyası kimi qəbul ediləcək. Amma əlbəttə ki, siz müəllifsəniz. Ola bilər ki, hər hansı bir yanılğı əsasında sizə həmin şəhadətnamə verilsin, müəllif başqa şəxs olsun və onun əlində yenə əsaslı sübutları varsa, siz yenə müəllif kimi tanınmayacaqsınız. Əlavə olaraq onu qeyd etməliyəm ki, bəzən əsər deyəndə insanların ağlına ancaq ədəbi əsərlər gəlir. Bu lakin belə deyil. Əsər dedikdə müəlliflik və əlaqəli hüquqlar haqqında müəlliflik hüququnun obyekti ola biləcək bütün obyektlər sadəcə əsər adı ilə adlandırılır. Yəni bu əsər kompüter proqramı da ola bilər, rəsm əsəri də ola bilər və s. Əmtəə nişanlarından danışdıqda isə əslində əmtəə nişanına anlayış versək, əmtəə nişanı və coğrafi göstəricilər haqqında qanuna əsasən əmtəə nişanı bir sahibkarın əmtəə və xidmətlərini digər sahibkarın əmtəə və xidmətlərini fərqləndirir. Burada anlayışdan da göründüyü kimi əsas təyinat onun fərqləndirici olmasıdır. Məsələn, gəlin bir təsəvvür edək ki, biz bir marketə giririk, hansısa bir məhsul almaq istəyirik, amma marketdəki bütün məhsullar eyni qabdadır, onların üzərində heç bir əmtəə nişanı yoxdur. Və əlbəttə ki, bu bizim seçimimizi gecikdirəcək, hətta mümkünsüz edəcək. Göründüyü kimi əmtəə nişanı burada istehlakçı ilə əmtəəni görüşdürür, bir siqnal rolunu oynayır. Əmtəə nişanı və coğrafi göstəricilər haqqında qanunda da əmtəə nişanı ola biləcək nişanlara olan tələblər qeyd edilmişdir. Bizdə adətən praktikada şirkət yaradılır, müəyyən bir fəaliyyət göstərir, hansısa bir əmtəə nişanı adı ilə. Sonradan isə qeydiyyatdan keçirmək istəyəndə ola bilər ki, o imtina alsın. Çünki əmtəə nişanının qeydiyyatı üçün tələb olunan şərtlərə cavab vermir.
Bunun üçün də mən əslində məsləhət verərdim ki, əmtəə nişanlı ad seçilərkən onun fərqləndirici təyinatı unudulmasın. Yəni praktikada daha çox rast gəlinən yanlışlardan biri odur ki, bizdə adətən, əslində səbəbini bilmirəm niyə, bizdə adətən öz əmtəə və xidmətləri üçün ad seçərkən sahibkarlar adətən seçdikləri ad əmtəə və xidmətlərlə birbaşa əlaqəli olur. Əslində isə məsələn siz alma adı altında alma sata bilməzsiniz. Bunun səbəbi odur ki, təsəvvür edin, siz alma adı altında alma satırsınız. Bu o deməkdir ki, siz alma adı üzərində müstəsna hüquqlar əldə edəcəksiniz və başqa alma satanlara həmin addan istifadədən məhrum edə bilərsiniz. Bu isə qəbul edilməzdir. Amma alma adı altında, Apple adı altında bu gün fəaliyyət göstərən bir brend var. Yəni burada əsas məsələ seçdiyiniz adın, əmtəə nişanlının fəaliyyət göstərən əmtəə və xidmətlərlə birbaşa əlaqəli olmamasıdır. Digər miflərdən biri isə, digər yanlış, adətən qarışdırılan anlayışlardan biri isə əmtəə nişanı və brenddir. Adətən insanlar əmtəə və brendi qarışdırır və yaxud da sinonim kimi istifadə edilir. Amma mən bayaq da qeyd etdim ki, əmtəə nişanı daha çox siqnal rolunu oynayır. Yəni istehlakçı ilə məhsulu görüşdürür. Hətta bəzən ona səssiz satıcı da deyirlər. Amma brend isə simvoldur. Əmtəə nişanı yaradılır, müəyyən fəaliyyəti, uğurlu fəaliyyətin nəticəsində brendə çevrilə bilər, çevrilməyə də bilər. Bütün brendlər əmtəə nişanıdır, amma heç də bütün əmtəə nişanları brend deyil. Məsələn, siz hər hansı bir brend olmuş bir əmtəə nişanını gördükdə, əgər ağlınızda assosiasiya yaranırsa, keyfiyyətlə bağlı ola bilər, bu lükslə bağlı ola bilər. Həmin xoş assosiasiyanın özü məhz brenddir. Və bəzən brend heç də həmin əmtəənin faydalı və funksionallığına irəli gəlmir. Bəzən o lüks də bildirə bilər, bəzən insanlar öz şəxsiyyətlərinin ifadəsi kimi də görə bilər və s. Nəticə etibarən əmtəə nişanı və brend eyni deyil. Patent hüququndan danışsaq isə, mən elə birinci patent sözünün özündən başlamaq istəyərdim. Yəqin ki, sizin də praktikanızda olub ki, bəzən insanlar danışarkən, məsələn, əgər iş yoldaşlarınızdan biri bir adı daha çox istifadə edirlərsə, zarafatca onu deyirsiniz ki, siz elə ən yaxşısı bu ada patent alın, bu sözə patent alın. Amma əslində patent faydalı model, ixtira və sənaye nümunəsinə verilən mühafizə sənədidir. Yəni bu bir sənəd formasında verilir və burada patent sahibinin hüquqları öz əksini tapır. Patent almaq isə yenə qeyd etdiyim kimi müəyyən şərtlərə cavab verməli. Sizin ixtiranız, faydalı modeliniz, sənaye nümunəniz müəyyən şərtlərə cavab verməlidir ki, siz patent alasınız. Və patentdə bəzən nəzəriyyədə legal monopoliya da deyirlər. Çünki bu hüquqlar həcmcə daha dərin deyərdim mən. Məsələn, müəlliflik hüququ ilə müqayisədə. Çünki müəlliflik hüququnda mühafizə müddəti müəllifin həyatı boyu plus 70 ildir. Görün nə qədər uzun bir müddətdir. Amma patent hüququnda isə 20 il, bəzən 5 ildə uzadıla bilər. Bundan sonra isə həmin patent verilən ixtira olsun, faydalı model olsun, cəmiyyətə açıqlanır. Bunun da əsas məqsədi odur ki, bu açıqlamadan sonra cəmiyyətin digər üzvləri də bundan fayda götürə bilsinlər, onun üzərində işləyə bilsinlər, daha inkişaf elətdirib, daha başqa ixtira səviyyəsinə gətirib çıxara bilsinlər. Digər bir məsələ isə bəzən ixtira ilə kəşfin qarışdırılmasıdır ki, əslində ixtira bugünə qədər mövcud olmamaq deməkdir. Yəni bugünə qədər mövcud biliklər məcmusundan irəli gəlməməkdir. Buna əslində misal olaraq ən yaxşı misal mən düşünürəm ki, mikroskopdur və bunun nəticəsində kəşf edilən bəzi bakteriyalardır. Məsələn, biz mikroskopu ixtira edirik, hansı ki bugünə qədər mövcud deyildi. Bu mikroskop ixtira edildikdən sonra isə həmin mikroskop vasitəsilə bugünə qədər kəşf etmədiyimiz təbiətdə mövcud olan bakteriyaları görürük. Bu demək deyil ki, biz bakteriyaları da ixtira edirik. Yox, onlar həmişə var idi, təbiətdə mövcud idi. Biz sadəcə ixtira elədiyimiz mikroskop vasitəsilə onları da kəşf etmiş oluruq. Əslində mənim bütün danışdıqlarımdan göründüyü kimi əqli mülkiyyət münasibətləri əsas 3 subyekt arasındadır. Dövlət, cəmiyyət və yaradıcı şəxs. Belə ki, dövlət həmin yaradıcı şəxsə müstəsna hüquqlar verməklə, onun üçün daha yaxşı şərait, daha yaxşı mühit yaratmaqla onu yaradıcılığa sövq edir. Bu yaradıcılığın nəticəsində ki, əlbəttə ki, cəmiyyət fayda götürür. Bugün görün həyatımızı asanlaşdıran nə qədər ixtiralar var, həyatımızı daha keyfiyyətli edən nə qədər əqli mülkiyyətin obyekti olan nəsnələr var və bu əqli mülkiyyətin inkişafı əslində cəmiyyətin və dövlətin inkişafıdır. Əslində sonda isə bildirmək istəyərdim ki, bütün insanlar düşünməkdən, özlərini ifadə etməkdən, yaratmaqdan heç vaxt imtina etməsinlər, həmişə daha həvəsli olsunlar və bu təkcə onların özləri üçün deyil, həm də cəmiyyət üçün daha faydalı olacaq.
Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.